Qaxda qoyun oğurlamaq istəyənlər iş başında yaxalanıblar. Qarabaldır kənd sakini Telman Paşayev qapıda xırda buynuzlu heyvanları oğurlayaraq aparmaq istəyən iki nəfər naməlum şəxslə qarşılaşıb. Axşam bacım gildəydim. Yas yeri var idi orada. Elə 8-9-un yarısı radələrində gəldim, gördüm dərvazadan iki nəfər qoyunu çıxarır. Elə məni görüb qaçdılar bunlar. Qaçdılar mən də onların dalınca. Elə biraz səsaray saldım, qonşular kənd cəmaatı yaxşı oldu, çıxdı. Gəldi hamısı köməkli, tutub saxladı bu oğurları. Hələlik adları açıqlanmayan iki nəfər şəxs kənd sakinləri tərəfindən tutularaq Qax rayon polis şöbəsinin əməkdaşlarına təhvil verilib. Hadisə yerinə çağırılmış polis əməkdaşlarının apardıqları ilkin istintaq zamanı məlum olub ki, oğrular kəndə Hyundai markalı mini avtomobillə gəliblər və onlar maşını kəndin aşağı hissəsindəki qəbristanlığın yanında saxlayıblar. Qax rayon polis şöbəsindən verilən məlumata görə hazırda hadisə ilə bağlı araşdırma aparılır. Anar Nağıyev, Mübariz Məmmədov, Qax.